Azərbaycanın birinci xanımı Mehriban Əliyeva İtaliyaya səfəri çərçivəsində bir sıra görüşlər keçirdi. Dekabrın 1-də Mehriban Əliyeva İtaliyanın baş naziri Mario Monti'nin xanımı Elza Monti ilə görüşdü. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanı İtaliyanın baş nazirinin xanımı Elza Monti qarşıladı. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın və İtaliya baş nazirinin xanımı Elza Monti'nin görüşündə Azərbaycanla İtaliya arasında mədəniyyət və təhsil sahəsində reallaşdırılan layihələr nəzərdən keçirildi. İki ölkənin ali təhsil müəssisələri arasında tələbə və müəllim professor heyətinin mübadiləsinin həyata keçirilməsi barədə razılıq əldə olundu. Bununla yanaşı, Azərbaycan dilinin və mədəniyyətinin İtaliyada, İtalyan dilinin isə ölkəmizdə daha geniş tədris olunmasının vacibliyi xüsusi vurgulandı. Görüşün sonunda Mehriban Əliyeva Elza Montini ölkəmizə səfərə dəvət etdi. Görüşdən sonra İtaliyanın baş naziri Mario Monti'nin xanımı Elza Monti, Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya İtaliya hökumətinin rəsmi qəbullar evi olan Villa Panfini'nin tarixi və onun yerləşdiyi ərazi haqqında ətraflı məlumat verdi. Bildirdi ki, 17-ci əsrin birinci yarısında salınan bu park öz gözəlliyi ilə Romanın şöhrətinə çevrilib. Villa Panfini'nin özü isə İtalyan memarlığının şah əsərləri sırasında yer alır. Böyük tarixə malik Villa Panfini də sənət dünyasının ən qiymətli inciləri qorunub saxlanılır və bina ilk dəfə ictimaiyyətə 1972-ci ildə açılıb. Sonra Elza Monti'nin adından Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın şərəfinə ziyafət verildi. Daha sonra Azərbaycanın birinci xanımı Mehriban Əliyeva və İtaliyanın baş nazirinin xanımı Elza Monti rəsmi foto çəkdirdilər. İtaliya səfəri çərçivəsində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva dekabrın 2-də İtaliya prezidenti Giorgio Napolitano ilə görüşdü. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva prezident İlham Əliyevin salamlarını Giorgio Napolitano'ya çatdırdı. İtaliya Azərbaycan üçün mühüm dost ölkədir, deyə Mehriban Əliyeva bildirdi ki, bu il ərzində Avropanın bir çox paytaxt şəhərlərində Azərbaycan Respublikasının müstəqilliyinin bərpa etməsinin 20 illik münasibəti ilə silsilə tədbirlər keçirilib. Növbəti belə tədbir İtaliyanın paytaxtı Romada baş tutur. Azərbaycan-İtaliya münasibətlərinin inkişafından məmnunluğunu bildirən Mehriban Əliyeva vurguladı ki, ölkələrimizin mədəniyyət sahəsindəki əməkdaşlığının daha da genişləndirilməsinə ehtiyac var və gələn il İtaliyada bir çox tədbirlərin, həmçinin Azərbaycan Mədəniyyət Həftəsinin keçirilməsi nəzərdə tutulub. İtaliya prezidenti Giorgio Napolitano prezident İlham Əliyevə salamlarına görə minnətdarlığını bildirdi və onun da salamlarını Azərbaycanın dövlət başçısına çatdırmağı xahiş etdi. İtaliyanın dövlət başçısı Azərbaycan Respublikasının müstəqilliyinin bərpa etməsinin 20 illiyi münasibəti ilə Romada təşkil olunan tədbirin ölkələrimiz arasında mədəniyyət sahəsində əməkdaşlığa təkən verəcəyini bildirdi. Qeyd etdi ki, siyasi və iqtisadi sahədə yüksək əlaqələrə malik İtaliya-Azərbaycan əməkdaşlığı üçün bu tədbir yaxşı başlanğıcdır. Giorgio Napolitano, Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun mədəniyyət sahəsində fəaliyyətindən məmnunluğunu da ifadə etdi. Mehriban Əliyeva Azərbaycan prezidenti İlham Əliyevin adından İtaliyanın dövlət başçısını ölkəmizə rəsmi səfərə dəvət etdi. Dəvət məmnunluqla qəbul olundu. Görüşün sonunda Giorgio Napolitano bir daha Heydər Əliyev Fondunun mədəniyyət sahəsində həyata keçirdiyi layihələrin əhəmiyyətini nəzərə alaraq Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya memorial xatirə lövhəsini təqdim etdi. Elə həmin gün Romada Azərbaycan Respublikasının müstəqilliyini bərpa etməsinin 20-ci il dönümünə həsr olunan təntənəli mərasim keçirildi. Heydər Əliyev Fondunun və ölkəmizin İtaliyadakı səfirliyinin təşəbbüsü və dəstəyi ilə baş tutan mərasimdə iştirak etmək üçün Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Romanın opera teatrına gəldi. Burada Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın İtaliyanın Xarici İşlər Nazirliyinin dövlət katibi Marta Dassu ilə görüşü oldu. Görüşdə Mehriban Əliyeva Azərbaycanın müstəqilliyini bərpa etməsinin 20-ci il dönümünün İtaliyada qeyd olunmasından şad olduğunu bildirdi. Qeyd etdi ki, Azərbaycan-İtaliya əlaqələri bütün sahələrdə inkişaf edir. Məqsəd, İtaliyada Azərbaycan mədəni irsini yüksək səviyyədə təqdim etməkdir. Bugünkü tədbir əlaqələrimizin daha da güclənməsinə təkan verəcək, deyə Mehriban Əliyeva İtaliya səfərinin uğurla keçdiyini də diqqətə çatdırdı. İtaliyanın Xarici İşlər Nazirliyinin dövlət katibi Marta Dassu Azərbaycan-İtaliya münasibətlərinin inkişafından razılığını bildirdi. O, Azərbaycanın Avropaya daha da yaxınlaşdığını da söylədi. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun fəaliyyətindən məlumatlı olduğunu deyən Marta Dassu, fondun gördüyü işləri yüksək qiymətləndirdiyini vurguladı. İtaliyanın Xarici İşlər Nazirliyinin dövlət katibi onu da əlavə etdi ki, ölkələrimiz arasında mədəni əlaqələr inkişaf edir və bu əlaqələr daha da genişlənməlidir. Görüşdən sonra Azərbaycanın birinci xanımı Mehriban Əliyeva və İtaliyanın Xarici İşlər Nazirliyinin dövlət katibi Marta Dassu qədim və müasir Azərbaycanı əks etdirən sərgiyə baxdılar.
Sərgidə bu gecəyə xüsusi abu hava gətirən Azərbaycan xalçaları da nümayiş olundu. Naxış, rəng həlli və kompozisiyasına görə Azərbaycan xalçaçılıq məktəbinin misilsiz incilərinin təmsil olunduğu bu sərgidə Qarabağ xalçaçılıq məktəbinin nümunələri də yer aldı. Bu sərgidən də göründü ki, Azərbaycanda xalçaçılığın çox qədim inkişaf tarixi var. Hazırda özünün yeni inkişaf mərhələsinə daxil olan xalçalarımız Azərbaycan mədəniyyətinin ən böyük hamisi olan Heydər Əliyev fondunun həyata keçirdiyi layihələrlə daha da zənginləşir. Bu sənətin inkişafı ilə bağlı görülən işlər xalçalarımızın milli və dünyavi dəyərini daha da artırır. Beləliklə, Azərbaycan xalçalarının Romanın opera teatrında nümayişi böyük maraqla qarşılandı. Qonaqlar burada sərgilənən qədim misgərlik nümunələri, milli musiqi alətlərimizlə də tanış oldular. Sərgi çərçivəsində Heydər Əliyev fondunun müxtəlif layihələrini özündə əks etdirən kitab, buklet və digər nəşrlərlə yanaşı Azərbaycan nəşrinin İtalyan dilində olan versiyasının da təqdimatı oldu. Burada ölkəmizin tarixi, mədəniyyəti, paytaxtı da daxil olmaqla regionları haqqında da ətraflı məlumatlar toplanır. Mindən çox foto şəkil təqdim edilir. Bütün bunlar sərgiyə gələnlərdə böyük maraq oyatdı. Qonaqlar 2010-2011-ci illərdə Bakıda baş tutan Qız Qalası festivalında təqdim edilən əsərlərə tamaşa etdilər. 20 əsərin nümayiş olunduğu bu sərgidə dünyanın müxtəlif ölkələrindən olan rəssamlar Bakının rəmzi olan Qız Qalası ilə öz hiss və duyğularını auditoriyaya çatdırdılar. Sonra təntənəli mərasim başladı. Axşamınız xeyir olsun. Opera teatrına xoş gəlmisiniz. Bu axşam bizimlə birgə olan çoxsaylı dəyərli qonaqlarımıza da xoş gəlmisiniz deyirəm. Mənim bugünkü vəzifəm çoxsaylı mədəniyyətlərin qovşağı olan zəngin tarixi, qədim mədəniyyəti, heyrətamiz təbiəti ilə seçilən dünyaya özünü daha yaxından tanıtmaq istəyən bir ölkə, Azərbaycana həsr olunmuş bu gecəni sizlərə təqdim etməkdir. Lakin bu axşamki tədbirimizin xüsusi bir əhəmiyyəti də vardı. Bu il Azərbaycan öz müstəqilliyini yenidən bərpa etməsini və azadlığının 20 illiyini qeyd edir. Belə ki, 70 il Sovetlərin hakimiyyəti altında qaldıqdan sonra 1991-ci ildə Sovet İttifaqı İttifaqının dağılması ilə Azərbaycan özünü müstəqil respublika elan etdi. Azərbaycan gələcəyə doğru baxan bir ölkədir və bu il müstəqillik il dönümünü dünyaya öz zənginliyini, mədəniyyətini, zəngin irsini, iqtisadi gücünü və bu axşam musiqisini nümayiş etdirməklə qeyd edir. Azərbaycan həmişə şərq və qərb, şərq və Avropa arasında qovşaq, körpü rolunu oynayıb. Ölkə Avropa, xüsusilə də İtaliya ilə sıx əlaqələr qurub. Bu baxımdan Azərbaycanda fəaliyyət göstərən çoxsaylı İtalyan şirkətlərini misal gətirmək olar. Bu axşam İtaliyan Xarici İşlər Nazirliyinin dövlət katibi xanım Marta Dassonun burada iştirakından qürur duyuruq. Bu, İtaliya ilə Azərbaycan arasında münasibətlərin çox yüksək səviyyədə olduğunu və daha da inkişaf etdiyini göstərir. Biz xüsusilə öz ölkəsinin dünyada fövqəladə və bacarıqlı səfiri Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya təşəkkür etmək istərdik. Bir az sonra biz konserti dinləyəcəyik. Lakin mən istərdim ki, ilk öncə sözü İtaliyanın Xarici İşlər Nazirliyinin dövlət katibi xanım Marta Dassuya verim. La parola sottosegretario Marta Dassu. Buonasera.
Teşekkür ederim. Akşamınız hayır olsun. İlk önce özümü təqdim etməkdən çəkinirəm. Mən Marta Dasu çox az. Cəmi 2 gün bildi ki, dövlət katibiyəm və burada sizinlə olmaq mənim üçün böyük şərəfdir. Və fəxr edirəm ki, mənim ictimaiyyətdə ilk çıxışım məhz xanım Əliyevanın iştirakı ilə belə bir əhəmiyyətli tədbirdə, yəni Azərbaycanın müstəqilliyinin 20 illiyini birgə qeyd etdiyimiz zaman baş tutur. Təbrik edirəm. Sizin burada iştirakınızdan və sizin Azərbaycanın müstəqillik və azadlığının yübleyini qeyd etmək məqsədilə etdiyiniz Avropa turu çərçivəsində İtaliyanın sonuncu ölkə kimi seçməyinizdən çox məmnunam. Bizim birgə olaraq bir məramımız da var və bunu ilk olaraq mən və sonra isə xanım Əliyeva bəyan edəcək. Hamımız bilirik ki, bizim ölkələr arasında sıx iqtisadi əlaqələr mövcuddur. Məsələn, biz Azərbaycandan neft idxal edirik, lakin bu axşam bildirmək istəyirik ki, mədəniyyət də ölkələr və xalqlar arası münasibətləri möhkəmləndirmək üçün vacib ünsürdür. Burada xanım Əliyevanın gənc qızları, bizim şərq sahilimizdə olan bir ölkənin gəncləri iştirak edir və biz onları burada məmnuniyyətlə qəbul edirik. Biz gələn il ilk mədəni münasibətlər təşkil etmək qərarına gəlmişik. Azərbaycanın İtaliyada ilk mədəniyyət həftəsi keçiriləcək. Bu axşamki konsertin məramı da İtaliya və bizə yaxınlaşan yeni ölkələr arasında əlaqələri möhkəmləndirmək üçün mədəni siyasət yürütməkdir. Xanım Əliyeva haqqında bir-iki kəlmə demək istərdim. O möhtəşəm qadındır. Siz özünüz də gördüyünüz kimi xüsusi şarma və gözəlliyə malik bir xanımdır. Qeyradi bir qadındır. Onun tərcüməyə halını oxumuşam və mat qalmışam. Ona görə bu barədə bir-iki söz deməliyəm. O tibb üzrə təhsil alıb və sonradan mədəni və filantropik fəaliyyətə maraq göstərib. Xanım Əliyeva ölkəsinin UNESCO-da xoş məramlı səfiridir. Onun öz ölkəsinin mədəni irsinin qoruyucusu kimi rolunu da xüsusi qeyd etməliyik. O bir çox mükafatlarla təltif olunub. Mən sizin tərcüməyə halınızda oxumuşam. Bura Polşa, Türkiyə tərəfindən verilən mükafatlar daxildir. Bugün Prezident Napolitano da öz növbəsində onun öz ölkəsinin mədəniyyətinin təbliğindəki fəaliyyəti ilə tanış olub. Təşəkkür edirəm sizə, xanım Əliyeva. İtaliya hökuməti adından sizi burada salamlamaqdan qürur duyuram. Təşəkkür edirəm. Mədəniyyət də iqtisadiyyat kimi ölkələr arasında əlaqələr qurmağa kömək edir. İndi isə çıxış etmək üçün sözü xanım Əliyevaya verirəm. Hörmətli xanım Dasu, xanımlar və cənablar, hörmətli qonaqlar, əziz dostlar. Mən sizi Azərbaycana həsr olunmuş bu gecədə səmimi qəlbdən salamlayıram və bu axşam bizim dəvətimizi qəbul edib bizimlə olduğunuza görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Görüşümüz Azərbaycanın tarixində çox əlamətdar bir hadisəyə həsr olunub. Bu il Azərbaycan müstəqilliyinin bərpa olmasının 20-ci il dönümünü qeyd edir. Biz müstəqil ölkə kimi çox gəncik, lakin Azərbaycan qədim tarixə və mədəniyyətə malik olan bir ölkədir. Xəzər dənizinin sahilində yerləşən ölkəmiz əsrlər boyu qərb ilə şərq arasında körpü rolu oynamışdır. Hələ eramızdan əvvəl 2-ci əsrdə Azərbaycanın ərazisindən böyük ipək yolu keçmişdir və mədəniyyətlərin və sivilizasiyaların qovşağında yerləşən Azərbaycanda bir çox qədim mədəniyyətlər öz izini qoyub. Bu izləri biz bu gün də görə bilərik. Bakının yaxında yerləşən Qobustan üstü rəsimlərin arasında Roma daşlı adlı qalada var. O qalanın üzərində eramızın 1-ci əsrində buradan Roma imperatoru Domitianın legionunun keçdiyi əks etdirilir. Əsrlər boyu ölkəmizdə müxtəlif dillərdə danışan və müxtəlif dinləri təmsil edən insanlar qarşılıqlı hörmət və sülh şəraitində yaşayıb və bu gün də dini dözümlük, açıqlıq, tolerantlıq Azərbaycan xalqının ən gözəl xüsusiyyətlərindən biridir. 1918-ci ildə Müsəlman Şərqində ilk olaraq Azərbaycan Xalq Cümhuriyyəti yaradılmışdı. Həmin dövrdə ölkəmizdə demokratiya institutları formalaşmağa başlamışdı. Ölkədə çox milli
parlament fəaliyyətə başlamışdır. Azərbaycan qadınları səs vermə hüququnu qazanmışdır. Müsəlman qızları üçün ilk dünyavi məktəb açılmışdır. Şərqin ilk opera və baleti yazılmışdır. Əfsuslar olsun ki, Xalq Cümhuriyyətin ömrü çox qısa oldu. Cəmi 23 ay sürdü və müstəqilliyimiz böyük imperiyalarının siyasi maraqlarının qurbanı oldu. Bir çox amillərin arasında Bakı neftinə artan maraq da öz rolunu oynadı. Nəticədə ölkəmiz müstəqilliyini itirdi. Hərbi intervensiya yoluyla Azərbaycanda Sovet rejimi quruldu. Sovet dövründə bütün çətinliklərə baxmayaraq ölkəmizin iqtisadi potensialı formalaşdı. Tamamilə savadsızlıq ləğv oldu, təhsil sistemi quruldu, Milli Elmlər Akademiyası fəaliyyətə başladı. Lakin təməli 1918-ci ildə qoyulan dövlətçilik, müstəqillik və demokratiya ideyaları unudulmadı və nəhayət 1991-ci ildə ölkəmiz müstəqilliyini bərpa edərək Azərbaycan xalqı öz taleyinin, öz torpağının sahibi oldu. Müstəqilliyimizin ilk illəri biz çoxlu problem və çağırışlarla üzləşdik. 20 ildən çox sürən Azərbaycan-Ermənistan dağlıq Qarabağ münaqişəsi bugün də həllini tapıb, ölkəmizin 20% işğal altındadır. 1 milyondan çox soydaşımız məcburi köçkün və qaçqın şəraitində yaşayır. Bugün də Azərbaycan münaqişənin sülh yolu ilə beynəlxalq hüquq və prinsiplar əsasında nizamlanmasının tərəfdaşıdır və biz ümidvarıq ki, yaxın gələcəkdə ölkəmizin ərazi bütövlüyü bərpa olacaq. Bütün dünya birliyi Azərbaycanın ərazi bütövlüyünü tanıyır və hər bir qaçqın və hər bir məcburi köçkün öz doğma torpağına qayıdacaq. Əziz dostlar, bu 20 il ərzində biz böyük nailiyyətlər əldə etmişik. Azərbaycan dünyanın ən sürətlə inkişaf edən dövlətlərindən biridir. Regionda bütün irimiqyaslı layihələr Azərbaycanın iştirakı ilə keçir. Cənubi Qafqaz dövlətlərinin ümumi iqtisadiyyatının 80% Azərbaycanın payına düşür. Ölkədə sosial problemlər öz həllini tapır. Son 8 il ərzində yoxsulluğun səviyyəsi 49%-dan 9%-a inmişdir. 900 mindən çox yeni iş yerləri açılmışdır, 2000-dən çox yeni məktəb tikilmişdir. Bugün Azərbaycanın xarici siyasətinin prioritetləri Avropa və Avroatlantik qurumlara inteqrasiya, Avropa İttifaqı ilə əməkdaşlığın genişləndirilməsi və bütün xarici dövlətlərlə ikitərəfli maraqlar və dostluq əsasında münasibətlər qurmaqdır. Ölkəmiz beynəlxalq sülh və sabitliyin qorunmağına yönülmüş dünya miqyaslı proseslarda fəal iştirak edir. Avropa İttifaqı bugün Azərbaycanı enerji təhlükəsizliyi sayəsində strateji tərəfdaş kimi tanıyır və Azərbaycan Avropanın neftlə və qazla təminatında öz rolunu oynamağa hazırdır. Bu ilin oktyabr ayında Azərbaycan 155 dövlətlərin dəstəyi ilə BMT-nin Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçilmişdir və bu da ölkəmizin ildən ilə beynəlxalq arenada artan nüfusunun sübutudur. Xarici dövlətlərlə əlaqələrimizin arasında İtaliya ilə əlaqələrimiz xüsusi yer tutur. İtaliya bugün Azərbaycanın ən böyük ticarət tərəfdaşıdır. İtaliyanın iri şirkətləri Azərbaycanda, xüsusən də neft sektorində uğurlu fəaliyyət göstərir. Qeyri-neft sektorunda əməkdaşlığımız genişlənir. Parlamentlər arası dostluq qrupları fəaliyyət göstərir. Hökumətlər arası komissiya artıq 2006-cı ildəndir ki, fəaliyyət göstərir. Onlarla Azərbaycan tələbəsi bugün İtaliya ali məktəblərində və universitetlərində təhsil alır. Mədəniyyət sayəsində əməkdaşlığımız genişlənir. Gələn il İtaliyan paytaxtında Roma'da Azərbaycanın mədəniyyət günləri keçiriləcək və gələn il payızda ölkəmizdə İtaliyanın mədəniyyət günləri keçiriləcək. Əziz dostlar, dünyanın ən qədim və ən zəngin mədəniyyət və sivilizasiyaların ocaqlarından biri olan İtaliyada mənim üçün öz ölkəmi təqdim etmək böyük şərəfdir. Bu torpaqda, qədim torpaqda yerləşən mədəni irs, demək olar ki, bütün bəşəriyyətin sərvətidir. Bu mədəni irs insanlığın, insanın imkanlarının, gözəlliyin və ümumbəşəri dəyərlərin bir əbədi abidəsidir. Biz azərbaycanlılar da öz mədəni irsimizlə haqlı olaraq fəxr edirik. Azərbaycanın qədim xalçaçılıq məktəbi, Azərbaycanın
poeziya və ədəbiyyatı, musiqisi, incəsənəti, memarlıq abidələri Azərbaycan xalqının ən böyük varlığıdır. Bu akşam sizin diqqətinizə biz öz mədəniyyətimizin kiçik bir hissəsini təqdim edəcəyik və mən ümidvaram ki, sizin ürəyinizdə bizim ölkəmizə olan maraq və hörmət daha da artacaq. Ümidvaram ki, bugün birgə keçirdiyimiz akşam dövlətlərimizi və xalqlarımızı bir-birinə daha yaxın və bağlı edəcək. Fürsətdən istifadə edərək mən sonda sizin hamınızı Azərbaycana dəvət edirəm. Mən sizin hamınıza xoşbəxtlik, can sağlığı və məhəbbət arzulayıram. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirəm xanım Əliyeva. O öz ölkəsi haqqında ətraflı məlumat verdi. Onun İtaliya və Avropa Birliyi ilə əlaqəsinə gəldikdə deməliyəm ki, xanım Əliyeva burada. Romada da bir sənət əsərinin restavrasiyasına 100 min avro məbləğində maliyyə dəstəyi ilə bir daha incə sənətə sevgisini, marağını göstərib. Fikirləşirəm ki, bu alqışa layiq adamdır. Səhnəni bu mühtəşəm orkestra verməzdən öncə klassik, caz, Azərbaycan milli musiqi nümunələrini eşidəcəksiniz. Bir-iki kəlmə də Azərbaycan və bu axşam haqqında demək istərdim. Əvvəldə qeyd etdiyim kimi, Azərbaycan zəngin tarixə, incəsənətə malik ölkədir. Buna nümunə olaraq, teatrın zalında nümayiş olunan əşyaları, milli üslubda toxunmuş xalçaları göstərmək olar. Teatrın qarşısında gördüyünüz qalalar isə ölkənin simvoluna çevrilən qız qalasıdır. Həmin əşyalar qalanın üzərində müxtəlif ölkələrdən olan sənətkarların gördükləri işlərdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, burada görə biləcəyiniz bir əsər də İtalyan dilində nəşr olunan fotoşəkilli kitabdır. Azərbaycan haqqında olan bu kitab bugünlərdə nəşr edilib və ölkənin gözəlliklərini, təbiətini, rayonlarını, şəhərlərini, tarixi ənənələrini əks etdirir. Şəhərlər arasında ta qədimdən indiyə kimi vacib əhəmiyyətə malik paytaxt Bakı urbanistik, futurist aspektləri ilə çox irəliyə baxır. Son sözü deyib səhnəni musiqiyə, milli ənənəvi musiqiyə verəcəm. Bu, milli ənənəvi musiqidən, UNESCO tərəfindən qorunan mənəvi sərvətlərə daxil olan muğamdan bir nümunə eşidəcəksiniz. Yəqin bu axşam Azərbaycan milli ənənəvi musiqisinin seçilməsi təsadüfi deyil. Çünki Avropa qərara gəlib ki, gələn il Bakıda keçiriləcək Avropanın ən vacib və dünyada çoxsaylı dinləyici reytinginə malik televiziya müsabiqəsi Avroviziya 2012 Azərbaycanı dünyaya tanıtmağa daha da kömək edəcək. İndi isə 40 ildən bəridir, dünyada böyük Azərbaycan musiqisini peşəkarlıqla yayan Qara Qarayev adına Dövlət Kamera Orkestrinin ifasına qulaq asaq. Dirijor Teymur Göyçayevdir. Azərbaycan mədəniyyəti artıq İtaliya paytaxtını fəth edirdi. Romanın gündəmində Azərbaycan vardı. Bu dəfə bir qədər fərqli formada və təbii ki, fərqli ovqatda. Dünyada öz sürətli inkişafı ilə öyünən ölkəmizin uğurlarını mədəniyyətin, musiqinin bir sözlə hamının başa düşdüyü dildə təqdim etməsi heç də təsadüfi deyil. Çünki bu təcrübə Azərbaycanın timsalında dəfələrlə uğurla sınaqdan çıxarılıb və mədəniyyətlər arası dialoq platformasının yaradılmasında strateji məkan funksiyasını həyata keçirən ölkəmiz artıq mədəni dəyərləri, zəngin musiqisi ilə dünyanın diqqətini çəkir. Janr müxtəlifliyinin, sintez harmoniyasının, zəngin improvizasiyaların olduğu bir konsert Romada əsl hadisəyə çevrilməklə diqqəti nadir inciləri ilə öyünən Azərbaycana yönəltdi. Mədəniyyətimizin təntənəsinə, ölkəmizin tanıdılmasına və əlbəttə ki, xalqımızın yaratdığı nadir sənət nümunələrinin təbliğinə çevrildi.
ne sor olaydı ne madem, ne yaşayan evimizde, ne böyle Azərbaycanın müstəqilliyini yeniden bərpa etməsinin 20-ci il dönümü münasibətilə xaricdə keçirilən mərasimlər ölkəmizin malik olduğu zəngin mədəniyyətin təbliği baxımından olduqca əhəmiyyətlidir. Odur ki, öncə Parisin, daha sonra Moskva, Berlin, Vatikan və Romanın seçilməsi heç də təsadüfi deyil. İctimai dairələrində ölkəmiz haqqında informasiya bolluğu yaratmaq baxımından bu cür tədbirlərin misilsiz rolu var. Bu misiyanı isə öz uğurlu layihələri ilə Azərbaycanın ictimai mədəni həyatında yetərincə mühüm rol oynayan Heydər Əliyev Fondu və onun prezidenti Azərbaycanın birinci xanımı Mehriban Əliyeva uğurlu həyata keçirir. Oh!
Bu gecədən təəssüratlar kifayət qədər zəngin oldu. Bu, özünə məxsus klariti ilə diqqət çəkən Azərbaycan mədəniyyətinə olan ehtiramın nümunəsinə, həm də İtalyan tamaşaçısında heç vaxt unudulmayacaq əbədi xatirəyə çevrildi. Bu xatirənin təməlində isə Azərbaycan və onun zəngin mədəniyyəti dayandı. Konsertdən sonra mərasimdə iştirak edən qonaqların şərəfinə ziyafət verildi. Beləliklə, Azərbaycanın müstəqilliyinin 20-ci il dönümünün Romada qeyd olunması bir bayrama döndü. Burada nümayiş etdirilən mədəniyyət nümunələri isə mərasimə gələn hər bir kəsdə Azərbaycan haqqında heç vaxt unudulmayacaq xatirə qoydu. Bu tədbir İtaliya mətbuatında da yüksək səviyyədə işıqlandırıldı.